Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin müzakirələrində Prezident İlham Əliyevin çıxışı əslində Azərbaycanın yaratdığı yeni reallığın qlobal müstəvidə təqdimatı idi. Millət vəkili Hikmət Baboğlu bildirir ki, Prezident Azərbaycanın yeni mərhələdəki mövqeyi ilə bağlı dünyaya mühüm mesajlar verdi. Onları 3 istiqamətdə qruplaşdıra bilərik. Bunlardan biri ondan ibarət idi ki, artıq münaqişə keçmişdə qalıb və biz gələcəyə baxmağı bacarmalıyıq. İkincisi, yeni mərhələdə Cənubi Qafqazda ümumi birgə yaşayışa hazır olmaq lazımdır. Və üçüncüsü ondan ibarət idi ki, sərhədlərin delimitasiya və demarkasiya prosesi başa çatdıqdan sonra beynəlxalq hüquqla tanınan sərhədlərin qarşılıqlı şəkildə qəbul edilməsi kontekstində Azərbaycan Ermənistanla sülh müqaviləsi imzalaya bilər. Bu çox bir mühüm bir məsələ idi. Millət vəkili bildirir ki, beynəlxalq tədbirdə paralel olaraq bir sıra mühüm məsələlər də toxunuldu. Dövlət başçısı Ermənistana işğalçılıq siyasəti ucbatından 30 il təcriddə qaldığını xatırlatdı və Zəngəzur dəhlizinin hazırki böhran vəziyyətindən çıxmaq üçün İrəvanın yeganə şansı xilas yolu olduğunu bəyan etdi. Əgər hazırki vəziyyət davam edərsə və Ermənistandakı radikallar, revanşistlər 10 noyabr 2020-ci il üçtərəfli bəyannaməsində bağlı bu mövqelərini davam etdirərlərsə, o zaman Zəngəzur dəhlizində bağlı problemlər yaranarsa, Ermənistanın yeni yaranmış vəziyyətdə yeni tərəfdaşlıq platformalarında iştirakı da sual altına düşə bilər. Və biz bilirik ki, Ermənistanın istər Rusiya ilə, istər İran ilə dəmir yol əlaqələri yoxdur. Əslində Zəngəzur dəhlizi dediyimiz kimi Ermənistanın bu əlaqələrinin bərpa olunmasına gətirib çıxara bilər ki, bu da nəticə itibarilə əslində regional inteqrasiyanın baş tutması deməkdir. Hikmət Baboğlu hesab edir ki, region dövlətləri, beynəlxalq təşkilatlar, Avropa İttifaqına üzv olan ölkələr də Cənubi Qafqazda yeni inteqrasiya prosesinə köməklik göstərməlidir. Çünki nəticə etibarilə kommunikasiyaların açılması Avropa İttifaqına tərəfdaş ölkələrin də iqtisadi əlaqələrinin intensiv şəkildə inkişafına səbəb olacaq. Digər tərəfdən bir kəmər bir yol layihəsi çərçivəsində İpək yolunun bərpası və Avropaya çatmasında yeni şaxələnmiş marşrut yaranacaq.